Adile Niyazi Kızı Yusifova, Azərbaycan Respublikasının əməkdar müəllimi, Azərbaycan Bəstəkarlar İttifaqının üzvü, sənətşünaslıq namizədi, alimlik dərəcəsini almış professor, 1956-cı il iyul ayının 30-unda Bakı şəhərində anadan olmuşdur. 1975-1980-ci illərdə Üzeyir Hacıbəyov adına Bakı Musiqi Akademiyasının Bəstəkarlıq şöbəsində professor Hacıyevin sinifində təhsil almış, təhsilini fərqlənmə diplomu ilə başa vurmuşdur. 1992-ci ildə Azərbaycan Bəstəkarlar İttifaqının üzvüdür. 1997-ci ildə dissertasiya işini müdafiə edərək sənətşünaslıq namizədlik alimlik dərəcəsini almışdır. 1975-1999-cu illərdə Asəf Zeynalı adına Bakı Musiqi Texnikumunun nəzəriyyə fənlərində dərs demişdir. 1991-ci ildə Üzeyir Hacıbəyov adına Bakı Musiqi Akademiyasının Azərbaycan Xalq Musiqisinin Tarixi və Nəzəriyyəsi kafedrasında müəllim, 2006-cı ildən isə dosent, 2012-ci ildən isə professor vəzifəsində çalışmışdır.